Değerli dostlar, herkese sabahı xeyir olsun. Biz artık saat 5 tamamdır. 5 tamamdır yola çıkmışız. Şəmkirə doğru gelirik inşallah. Değerli dostlar, artık Kürdəmirə çatmışıq. Gözəl bir mənzərəli bir yerdir. Kürdəmirdə Şəmkir restoranıdır. Çay içmək üçün dayandıq. Həm də biraz özümüzü gəlir. Artık saat necədir? 7. 5-2 saatdir gəldik, Kürdəmirin göz çıxışındayıq. İnşallah çay içib biraz da tərpəniriz. Bu da balıq sağırız qalar. Səhər, səhər. Şəmkir kafesində. Burada bir çayın üstündə Kürdəmirin çay içirik. İnşallah 5 dəqiqə tərpənizi yapmaq. Kanalımıza abunə olanlar yoxsa da abunə olun ki bütün bildirimləri açın ki xəbəriniz olsun bütün videolarda. Yəni maraqlı çəkilişlər gözləyir bizi inşallah. Allah qismət eləsə, Allahın köməkliyi ilə. Amma da oturub çay içir. Fontiklerimizi de yetmiş, yolda yiyelim. Özümüz için. Acaba? Ne kadar geldi? Yevlağın içindən keçirik. Görün Yevlağın gözəlliyinə baxın. Çatırsınız mı? Yevlağı keçdik. Şükür, çok sağ olun. Ne var, sağ olun. Hiç, sağ olun. Görürsün mü? Görürsün, görürsün. Deyirdim çünkü yadımdaydım. Akşam bizim qarifdən girelim, yadımdan o şirin çörek kəsən var. Onu da getirelim, yadım. Eyvi yoktu, bir şey fikirleşirdi. Atan ne tarzı? Atan değil, ne borçlu olur, var. Allah kâhı olsun. Amin. Şəmkir zonası, Şəmkirə yaxın olan zonalar hamısı öz məhsuldarlığını gətirib burada satırlar. Biz indi gedəcəyik Posanlıya.
Şəmkir rayonu Pasanlı kəndinə. Günel atasının yanındadır, atasıyla gedirik. Amma aslında belə sağ tərəfə Kür qəsəbəsində gedir bizə. Hələ birinci gedək ki, ora dəyək. Sonra qayıt gələrik. Kür qəsəbəsində də bu yol buradan sağdan dönür bu tərəfdən. Biz hələ Pasanlıya gedirik amma. Deməli artıq Şəmkir çayıdır bura. Hamısını göstərirəm sizə, kim ki uzaqda yaşayan həm vətənlərimiz, həm yerlərimiz baxsınlar. Bu da Köroğlu'nun heykəlidir. Qədim qala kəndi. Qədim qala kəndi. Əvvəldən kommunist idi, indi qədim qala eliflər adındır. İndi qədim qala deyil mi? Baxın, Şəmkirin məşhur evləri. Allah sahibini qismət eləsin. Şəmkirin ən çox vuran istixanalardır hamısı. Baxın, hər tərəf sağ-sol istixanalardır. O gördüyünüz o dağda, o sol tərəfdə artıq Gədəbəy və Daşkəsən tərəflərdir olar. Mən belə işitmişəm ki, bu kəndin adı Pozanlı. Bir axsaqqal kişi olur, burada yəsinlik bir yer olub da, yəni burada heç ev eşi olmuyor. Nəsə gəlib burada bu məskən salıb, axırda deyiblər ki, bu evin, bu kəndin adını nə qoyaq? Onun qızı şəxsən bizdən Kür qəsəbəsində qonşu olub, rəhmətə gedib indi, Allah rəhmət eləsin arvada. Kişi çoxdan rəhmətə gedib, kişinin də adı Pozan kişi olub. Elə çomağını yerə qoyub, deyib ki, əbala, elə burada oldu Pozan, Pozanlı kəndi. Artıq demirlər ki, kəndin içinə girdik. Keçən çəkilişlərimizə gözətmişdik. Tuta baxın, şey qırmızıdır. Nə olsun, yarpağını qoçur. Artıq qoçur. Yarpağını qoçur. O da vələ, gilas, gilas. Gilas yığdığımız siqnallar. Buranı göstərir. Hələ başında. Gilas yığdığımızdı, qapqara qaralıb artıq. Xəbəri yoxdur canlar. Kir kir. Xəbəri yoxdur. Köpək. Köpək qızı. Tanımadı bizi. Ona get. Xəbər eməyə get. Köpək qızı. Canadan da darğmışdı. Üskün nənəsinin yanına gəlir. Köpək qızı, sən burada demirsən, ben nənəm gəl. Sən gəl. Sən başına uçacaq. Mən özlədim, mən də səni özlədim. Mən özüm çıxı, sən özüm qaçdım. Görüş mənə qırmıyor. Sen atasını atar mısın? Dünyada dört gram 13 şahatlı kız var mı? Dünya gözlerim. 10 gram. Sen geçin. İstersen üzüye sen geç bir malikten zamanla. Sen kankerim bunu da söylesin. Yürü kardeşi. Ağzı şak çağır. Qoyunu sağlıq, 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 qoyunu Bax, buna başa düşür ki, onu, bax, məhdar alır. Yəni, küsərəm, nənənəm, küsərəm. Küsmüşəm, mən təkcə qoyacaq. Al, niyə? Al, qoyma, Allah onu düşün, qoyma. Kiminiz də qoyacaq? Qoyma, nənəsi, öylə qız. Bu mənim. Nənəsinin sağ əl. Hamının, hamının. Nənəsinin sağ əl. Nənəsinin kömək edir. Ürəklərim, iki tənə gözüm üçün. Bir dənə, bir dənə, bir dənə. İki dənə, gözlüyücü. İkisi də gözlüyücü.
Bu yerin de elini ağır bulur. Sarımsaklı katı ne var? Sarımsaklı katı. Sarımsaklı katı. Sarımsaklı Ne pişiriyorsun oraya mı? Sizi babam geldi sizde. Yuvayı bir şey hazırlayayım. Elimi de ağrı vurup biraz yakışı işleyelim ben. Gördüm gün baltayla vuranda sümük xırda xırda qırılır deyə bunu mən iz açdıqdan sonra belə qaynatdım. Bu formada qaynatdım ki səliqəyə doğransın, sümük əziyəzi olmasın. Kaynayanda dostlar soğan atmıştım, bir iki petruşka atmıştım, tam yaxşı olmak için. Demek ki yadımızdan çıkmıştı, suyuna petruşka, bir adet pomidor, bir adet soğan, kaynayanda tamlı olmak için. Bu suyunu süzürüm, temiz, süzgençten geçirirəm. Süzgençten süzürüm. İçerisine yığıram. Bu
Bir bunu kaynadırıq. Bu pörtmədi dostlar. Pörtmə deyirlər, bilmirəm biz tərəfdə, siz tərəfdə, sizlərdə nə deyirlər adını. İnşallah rəylərdə yazarsınız. Sarımsağ bu formada xoşum gəlir. Əzim diri qaldığı üçün əzməyi sevirəm.
Əziz dostlar, deməli biz artıq gedirik. Günel atasının tək buraq gedə bilmədi. Gedirik mamamı düşürək. Axşam gələcəm qayıt, təbii. Rüyala da Ramilə də elə maşın sürməyi kənd yolunda belə öyrədirəm. Biz də dayımızın qucağında öyr gəlmişik. Maşallah olsun ona bax. Artıq özləri sürə bilirlər sərbəst, amma trabasız asfalta çıxmaq olmaz ha. Sağ ol. Sən indi naviqator. Ali sənin şey. Ali sən sənə vəzir sən indi. Qırağa bir saxlarıq. Dostlar, deməli artıq gəldik. Böyük başa çatdığımız yerə. Ramil, ay Ramil, hara getdi? Babam orada oturur. Bu dəvə də Ramil sürür maşını. Baba! Yavaş uşaq var, gözlə. Ay sizi xoş. Qucum, nə təyərsən? Çək gör. Gələ çək sən. Hə, çəkirəm. Sən də çək. Bağış. Sağ ol. Papağın oyununu yola sağ olasın. Sən təşkilən nələn çıxın. Sağ ol, sağ ol. Yetərsən. Tamam mı yolculuq sağlanan abla? Canan zay canan. Amma, nəsən də. Xeyir olsun əzizim. Sağ ol. Sağ ol. Sağ gəlsin, salamat gəlsin. Sağ ol. Ay, nə var sənin adın? Kim nə? Sağ ol. Sənə nə var? Gəlcək sağ ol. Sağ ol. Sağ ol. Da yox idi. Ay, askerə görüm bura. Ay, sağ ol. Nə varsan? Nə var, nə yox? Sağ ol, sağ ol. Sağ ol, yaxşı. Sağ gəlsin, salamat gəlsin. Sağ ol. Get vətəni qoruyun gəl. Həlim gördü. Deməli bu günləri Papa gəlin həyatində qonşu uşağı əsgər gedir. Bugün icazə verilib deyə artıq şadlıq olacaqdır. İnşallah sağ salamat. Gracias.
Vahile, bu mənim qonşum, yaxın qonşularımdır Elnarə, bu Elmirə. Ən əziz bacılarım, qonşularım deyirlər yaxın, qohumun kimi deyirlər yaxın qonşularım. Aa, Sorsacaq da bu kimdir, bu da mənim qardaşımdır. Bu da balaca abimiz, balaca küçük abim. Bu da mənim son 5 ilimdir. Seymur balam. Burada gəl qaçdı. Gəlin düşün onsuz da. Gəlin də babam. 2 aydır. Mama Bakıdadır. Güllər maşallah gönə boydu olub. 2 ay bundan qabaq çəkmişdik. Mən bağçamda gül bağçam. Baxa bilərsiniz. Maşallah gəlin gözəl baxın hamısına. Gözəl güllərim var. Mən bunlardan nəfəs alıram həmişə. Artıq gördüyünüz kimi məhəlləmizdə kartofun yerinə qarğıdalı eləmişik. Qarğıdalı artıq yetişir. Demək olar ki, indi burada da kartofumuz var. Elə bil ki, yaylıqda əkdiyimiz kartofu çıxardırıq. Bunun yerinə də payızlıq qardalı eləyirik ki, payızda sütünlə dənini işlətməyə. Hər yer sulanır, kirləsdir. Hə. Bunun getmək olmaz, alça olacaq. Suluyuflar. Orada qəşək alça vardır. Hə, buradan üstündür. Dəymiş olar mı? Bundan vardır. Batacaq, qıraqlar yumuşaq. Yox, bəyəcəmiş. Zəhrə özünə rəfiqələr tap. O da Zəhradır. Bu mənim gözümdür. Bu mənim qızım. Zəhrə qızım. Bu da qonşunun uşaq nəvələridir. Bu da Zəhradır. Bu mübarəmizdir. Sən adın nədir? Qayyə. Allah götür. Bu burada ne koymuş? Ne asılmış? Bunlar hoş değil mi? Uşaklar adeta bu hoş değil. Gördün mü? Həzləcilərimiz qonşumuzda, yəni Şəmkirdə, burada qonşumuzda qonşunun oğlu əsgər gedir. Qonşular üçün yemək hazırlamışıq. Gördüyünüz kimi bu cücə çırpısıdır. Tam bir şey hazırdır. Bu da üç bacı dolmasıdır. Gördüyünüz kimi hazırdır. Bu da pişir. Bütün pişirmə anına gəlib çata bilmədik biz. Pişirmə anına gəlib çata bilmədik, ürək hazırlayıblar. Bütün əsgərlərə can sağlığı, sağ gedib salamat döməklərini arzulayıram. Yəni, onlar zaniyədə qaldıqlarına görə mənim həyətimdə eləyirlər. Bütün əsgərlərə yaxşı ol. Sağ gəlsinlər, salamat döməklər inşallah. Thank you.
Dedim getirin oradan da oraya getirin. Oradan da kursan yanına getirin. Sonra geldim. Hey, I'm sorry.
sıfır yedim benim tam. Süleyman daha hoş gelmişsin. Ne varsan? Thank you.
belə yağış yağmamışdı nə var. Gəlin yuxarı qaldı. Ayaqqabılar hamı suyun içində. Döyüşümüzə dünya eyləyir tamaşa, yandırır başımızda günlər.
zəfər əskərləri. İnşallah canadadır zəfər əskərləri. Göstərir cəsarət ilə əhlər əskərlərimiz. İnşallah canadadır zəfər əskərləri. Yandırmışsınız dincə hal.